Ev dustaqlığına məhkum edilmiş şəxs evdən qaçaraq polis idarəsinə gəlib. 30 yaşlı şəxs bildirib ki, evdə ailəsi ilə yola getmir. Arvad onun həyatını cəhənnəmə çevirib. Buna görə də ev dustaqlığının həbsə əvəzlənməsini istəyir. Hadisə İtaliyada baş verib, hüquq mühafizə orqanlarının əməkdaşları iddiaçının ifadəsini yoxlayıblar. Məlum olub ki, Alban əsilli şəxs narkotik vasitələrdən istifadəyə görə 3 il ev dustaqlığına məhkum edilib. Polis onun arzusunu yerinə yetirərək həbsxanaya göndərib. Lakin arvadla yola getmədiyinə görə deyil, cəza çəkmə rejimini pozduğuna görə